Salam, hər vaxtınız xeyir, hörmətli izləyicilərimiz. Bugün sizə Xırdalanda tam mərkəzdə Heydər Əliyev Parkı ilə üzbəüz Prospekt yolunun kənarında 80 kvadrat metr sahəsi olan klassik 2 otaqlı mənzil çəkib təqdim edirəm. Videonun sonuna qədər izləyin. Bütün məlumatlar videonun daxilində qeyd olunacaq. Mənzilimiz 17 mərtəbəli binada yerləşir. Qazı, suyu, işığı daimidir. Şəxsi istifadə üçün təmir olunub. Çox gözəl təmiri var. 17 mərtəbəli binanın 17-ci mərtəbəsindədir. Lift 17-ci mərtəbəyə qədər qalxır. Gözəl panoraması var. 2 balkonu var. Bura mənzilimizin qonaq otağıdır. Sanitar qoşağının aksesuarları və kompleksi quraşdırılıb. Koridor hissəsidir. Belə bir koridoru var. Həqiqətən də çox gözəl zövqə uyğun təmir olunub. Bu da yerləşir sanitar qoşağı. Gördüyünüz kimi bütün aksesuarlar hamısı quraşdırılıb, patoloq asma tavanla yığılıb. Sənəd şirkət daxili müqavilədir. Qeyd etdiyim kimi qaz, su, işıq daimidir. Burada belə bir yataq otağı yerləşir. Yataq otağından da balkona çıxış var və mətbəxdən də balkona çıxış var. Qiymət də çox yaxşı qiymətə satılır, düşmə bir qiymətə. 80 kvadrat cəmi 55 min manata alıcılarımıza təşrif olunur. Real alıcılara cüzi indirim olacaq. Bu da mətbəxidir, mətbəxi də genişdir. 2 otaq kimi saxlayıb ev sahibi. Buradan da gördüyünüz kimi balkona çıxış var, yataq otağından da. Qazın sayğacını görürsünüz, kombi quraşdırılıb, hazır vəziyyətdədir. Qeyd etdiyim kimi, şəxsi istifadə üçün təmir olunub və ev sahibi tərəfindən satılır. Burada isə artıq əşyalar yığmaq üçün qladovka düzəldilir. Qiymət və mənzil barədə tam ətraflı məlumat verildi. Əlavə mənzilə bağlı nə sualınız olsa, mənzilə gəlib baxmaq istəsəniz, əlaqə saxlayıb gəlib mənzilə baxa bilərsiniz. Digər yeni videolarımızdan xəbərdar olmaq üçün kanalımıza abunə olub, videolarımızı bəyənməyi unutmayın. Bugünə bu qədər. Sağ olun.